Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Avro 2024'ün seçmə mərhələsinin Martın 25-də baş tutacaq Ermənistan-Türkiyə görüşünün hakimleri belli olub. Oxu24.com UEFA'ya istinadən xəbər verir ki, karşılaşmanı İspanya'dan olan hakimler brigadası idarə edəcək. Oyunun baş hakimi José Mario Sanchez'dir. Ona Raul Cabanero ve Inigo Prieto kömək edəcəklər. Dördüncü hakim funksiyasını isə Mario Malerio Lopez yerine yetirəcək.